Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün sizlərə Biləcəri qəsəbəsində Kristal Abşeron inşa etdiyi binada 16 mərtəbəli binanın 8-ci mərtəbəsində 2 lifti olan qanuni 2 otaqlı 70 kvadrat metr mənzilin satışını təqdim edirəm. Hörmətli izləyicilər, videonun dəqiqələrində sizlərə evin qiymətini təqdim edəcəm. Zəhmət olmasa videonun sonuna kimi izləyin. Kimin satışda əmlakı varsa bizə müraciət edə bilər. Tez zamanda gəlib satışına köməklik göstərə bilərik. Qeyd elədiyim kimi qanuni 2 otaqdır. Kupçası var. Buyurun baxın. Bura qonaq otağıdır. Çox gözəl kompleksdir. Binanın həyətində marketi, dayanacaq, uşaqlar üçün əyləncə yeri. Buyurun, tam ətraflı şəkildə baxın. Ev tam təmirlidir. Hal-hazırda yaşayışlıdır. Bura yataq otağı. Bura mətbəxi. Mətbəxin qarşısında dəhlizi də var. Buyurun, baxın. Burada evin balkonu. Bina birinci, demək olar ki, birinci tikilən binalardandır. Kompleks çox gözəl kompleksdir. Hörmətli izləyicilər, evin start başlanğıc qiyməti 170 min manatdır. Oradan çox cüzi endirim olunacaq. Zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olun. Qeyd elədiyim kimi evin start qiyməti 170 min manatdır. Real alıcı evə gəlib baxandan sonra birbaşa sahibi ilə görüşəcək, qiymətdə endirim olunacaq. Zəhmət olmasa kanalımıza abunə olub videolarımızı bəyənin.